Mekanik, işler yoluna düşür ya yok? Ha, yavaş yavaş düşür. Aferin, aferin. Mühendissiz tamam batıp gitmişti texnika. Kimler gelip gitmeyip bura? Cavan oğlanlar, hamısı dəli diplomlu. Heç bir ay çəkməyib əkiliblər. Düzü cemaat məhdəl qalıbsan. Deyirlər, nə əcəb bundan hələ qaçmır. Bəlkə bir sirri var. Nə sır olacaq? Deməli o cavan oğlanlar da bu klubda yaşayıblar? Varam düz sözə. Onların getməyində elə bizim də günahımız var. Hələlik bir yerə cəldərik səni. Sonrasına baxar. Gəlmək olar. Salam Sədir. Salam, əyləş. Salam ayıqıl. Salam. Hə. Necəsən? Nə var, nə yox? Sağ olun, yaxşı. Xeyr ola, İlyas kişi. Xeyirdir inşallah. Buradan keçirdim, dedim bir dönüm sədrimizdən atça bıraq. Stəkanım var. Xərifləmisən nə də ki? Birdən ikidən səndən çaxır içmiş, ha? Özdə iş vaxtı. İçməmsən, iç. Nə olar? Buna da içmək deyərlər. Öz əlimizin bəhrəsindən datsaq, qiyamət olar. Oğlum oradan bir stəkan ver görüm. Bura bax Qəmbərov. Sən öz Allah'ın götür o şişəni çıx get. Hələ sal be bizi. Əvvəllər belə xasiyyət yox idi bunda. Kəm hösələ olma, ay Sədir. Rəhmətli dədən Səttarın görünə and olsun, bu neymətdən dadmasan. Gedən deyiləm. Götür görək. Ha. Ha, dincəldin? İndi sən Allah dur get buradan, bizim işimiz var. Necə deyə? Əla çaxırdı. Amma keçən dəfə fikrimi demişəm sana. Ağciyər olma Sədir. Cəmaat dağı dağ üstə qoyur bu saat. Ömər oğlu, sözümü qəribliyə salma. Suyumuz bol olsa, heç bilirsən nə bəhər verər bu torpağa? Darıxma İlyas kişi, suyumuz da olacaq. Bax, 3 ildir kolxozumuz dirçəlir yavaş-yavaş. Atalar da deyib, asta gedən, usta gedər. Çox hasta gedirik Sədir. Çox. Sən gəl qolumu çırmala. Əmirsiz, göstərişsiz. Vuran oğul atasına gəlişməz. Bir məsəl də var İlyas kişi, böyük sözünə baxmayan, böyrə gedər. Elə vuran yıxan oğul olmaq istədim bir yol. Yaxşıca böyürtdülər məni. Bir infarkt bəsimdir. Yadındadır, təsərrüfatların birləşdirilməsini mən də əleyhinə idim. Amma əmirdən çıxa bilmədim. Boyun əydim. Sonra məlum oldu ki, bizim yerli şəraitdə bu tədbir özünü doğrultmur. Onda düşdülər mənim üstümə. Niyə? Çünki bir adamı cəzalandırmaq lazım idi. Bəsdir. İkinci infarktda daha mənim tərim yoxdur. Yuxarıdan əmr olar, gözüm üstə. Sən belə üzüm deyirsən, mən lap mandarin əkərəm. Planı da artıqlaması ilə yerinə yetirirəm. Amma əmr olmasa heç vaxt. Xətrivə dəyməsin Sədir. Görürəm yaman qorxursan kölgəndən. Mənim sözüm sözdür. Dərdimizi deməyə bir adam tapılar. İncimə məndən. Demə İlyas tapdadı məni. Salamat qal. Lap Bakıya gedəcək. Gedir geçsin. Baxarıq. Gördün? Bak! Ay gözüme dönün. Ay sağ ol. Gördün? İsa, bu nedir? He? Çal vaxtında səfə-səfə işlərə baş qoşmusan? İndi bilirsən, cavanlıqdan müştahıyım belə şeyləri. Bravo, bilirəm.
Sen şeytana pabuç diyensen ama bana yok da buraya görün. Uzatma. Bilirəm sözüm canım. Ne vermirsən, ala bilmirsən o kişilərdən? Cemaatında xeyir nədir? Malı qaplarında alırlar. Özdə bir yerdən. İsa sen bu kentte aksakkal kişilerden birisin. Ayıp dede, özünü dolaştırarsan, vallahi dolaştırarsın. Özün bil, məndən demekti. Hadi ay dili bilmez, beni yandıran odur ki, pulu Salman kimi lotu potu kazanır, ama sen biabır olursan. Heh, ne biabırsılık? Dede, ne biabırsılığı var? Güya ki İsa burada oturup yol kesir, çapkınçılık eləyir. Başa düş, bu kentte köhnelerden üçümüz kalmışık. Sen, ben, bir de İlyas. Başa düştün? Salam verik. Aleykümselam. Tapşıramı yerində olsun, bir Baş nəfər üstə. kimi. Ha, salam. Salam. Gelme ola. Buyur, buyur Aysa, həmişə sən gələsən. Xoş gördük. Hoş günün olsun. Xeyr ola, nə yaman bəzəmmisən ha kişi? Böylerin kulluğuna gelip bezenip gelesen de. Maşallah keyfin də köktü. Bəlkə bayramdır, bizim xəbərimiz yoxdur. Yaxşı adamla kelime kesmeyin özü deli bayramdır. Hı, yaxşı otur. Xeyir ola çağıttırmadı. Deyirlər, quşçuluq ferması açmısan bərədə. Lanet şeytana. Adamın qarasınca çok şey danışarlar. Elə buna göre çağırtırmısa. Yaxşı onda mən gedim. Bərə Məsəl yesin. olma, otur. Sözüm var İsa, məsləhətim var sən. Bəlkə qaydasan köhnə peşənə, o cavan traktorçuları yığasan başına, ağsaqqallıq eləyəsən. Necə fikirdir, hə? Getməyinə gedərəm. Gel bu kantuza zəhrimar qırıb amanımı. Traktörün nərilsin eşidəndə elə bilirəm üstümə tan gəlir. Başımı soxmağa yer axtarıram. Bilirəm İsa. Bilirəm. Sən axı mənim qardaşımla getmişdin davaya. Yaxşı, onda səndən bir təvəqqüm var. Nə təvəqqə? Bizim təzə mexaniki tanıyırsan da? Bəs necə tanıyıram? Nə olar? Bəlkə gəlib qalsın sizdə? Elə bu? İncimə ey İsa, tək adamsan, qulaq yoldaşı olarsınız. Ağıllı məsləhətdir. Qərib oğlandır. Çöldə qoymayacaq ki. Mən razı. Aysa, Nədir? deyirlər bu həndəvərdə bəzi rəqiblərin peyda olub. Üzümü bir yerdən hoptum alırlar. Eşitməmsən? Yox, eşitməmişəm. Sağ ol kızım. Hoş geldiniz.